Salam hörmətli kanal izləyicilərimiz. Kanalımıza xoş gəlmisiniz. Abşeron rayon Məhəmmədli qəsəbəsində 217 saylı marşrut xətti yolunun üstündə yeni bir həyət evi satışa çıxıb. Ev 2 sot torpaq sahəsində inşa olunub. 3 otaqdan ibarətdir. Evin həyətində gördüyümüz kimi girişdə sol tərəfdə besedkası da var. Evin kommunal xətləri çəkilib. İstilik sistemi kombidir. Həyətdə girişdə sağ tərəfdə sanuzeli də var. Kombi sistemi həyətdədir. Sənət torpağın çıxarışıdır. Evə də kupça almaq mümkündür. Qiyməti videomuzun aşağı hissəsində qeyd olunub. Daha ətraflı məlumat almaq üçün bu nömrə ilə əlaqə saxlaya bilərsiniz. 055 737 45 48 nömrəmiz ekranda da qeyd olunub. Onu da qeyd edim ki, evdə hal-hazırda yaşayış var. Daxil olduq evə. Evə girişdə sol tərəfdə mətbəx yerləşir. Bura evin mətbəxidir. Onu da qeyd edim ki, satışda mətbəx mebeli qalacaq. Buraya yataq otağıdır. Evin polu laminatdır. İkinci bir yataq otağı. Öncədən qeyd etdiyim kimi ev 3 otaqdan ibarətdir. Və bu da zalı. Dəyərli kanal izləyicilərimiz, mən ev haqqında məlumatlarımızı yeniləmək istəyirəm. Abşeron rayon Məhəmmədli qəsəbəsində 217 saylı marşrut xəttinin yolunun üstündə yeni bir həyət evi satışa çıxıb. Ev 2 sot torpaq sahəsində inşa olunub, 3 otaqdan ibarətdir, kupçalıdır, satışda mətbəx mebeli qalacaq, real alıcıya qiymətlə razılaşmaq mümkündür. Və bizi izlədiyiniz üçün təşəkkür edirik. Yeni elanlarımız barədə məlumat almaq üçün kanalımıza abunə olaraq bildirişləri açıq saxlamağı unutmayın.